Ukraynanın paytaxtı Kiyevdə martın 15-i yerli vaxtla saat 20:00-dan martın 17-si səhər saat 7-ədək komendant saatı tətbiq olunacaq. Bu barədə Kiyevin meri Vitali Kriçko məlumat verib. Bildirilib ki, komendant saatı ərzində şəhərdə xüsusi buraxılış olmadan hərəkət etməyə qadağandır. Kiyevlilər 2 sutka evlərində qalsınlar. Həyəcan siqnalı veriləndə isə hamının sığınacağa getməsini xahiş edirəm deyə Kriçko vurğulayıb. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi artıq 20-ci gündür ki, davam edir. Fevralın 24-də Rusiyanın Ukraynaya qarşı başlattığı hərbi əməliyyat nəticəsində hər iki tərəfdən xeyli insan həlak olub. Müharibə Ukraynanın infrastrukturuna küllü miqdarda ziyan vurub. Eyni zamanda ölkənin 100 minlərlə mülki şəxsi Ukraynanı tərk etmə məcburiyyətində qalıb.